20 yaşa dək idmançılardan ibarət sərbəst güləş üzrə yığmamız Avropa çempionu olub. Serbiyanın Novi Sad şəhərində keçirilən yarışda komandamızın 6 üzvü fəxri kürsüyə qalxıb. Pəhləvanlarımızdan 97 kilogramda mübarizə aparan Xetak Karsanov bütün rəqiblərini məğlub edərək qızıl medalın sahibi olub. Vasif Bağırov, Cəmal Abbasov, Sadiq Mustafazadə və Anar Cəfərli gümüş mükafat qazanıblar. 125 kilogram çəki dərəcəsində qüvvəsini sınayan Yusif Dursunov isə bürünc medala yiyələnib. Beləliklə, turniri biri qızıl, dördü gümüş və biri bürünc olmaqla ümumən 6 mükafatla başa vuran yığmamız 132 xal toplayaraq komanda hesabında Avropa çempionu olub. Xatırladaq ki, daha əvvəl sözü gedən yarışda 17 yaşlılardan ibarət sərbəst güləş və Yunan-Roma güləş üzrə yığmalarımız da birinci yeri tutublar.